İndisə davam edirik. Absheron hər ănının Xırdalan şəhərində qətl hadisəsi baş verib, oğul anasını boğaraq öldürüb. Səminət Hüseynzadə 3-cü təsəsinin 12-ci mərtəbəli yeni tikilinin 11-ci mərtəbəsində baş verib. Cinayətin qurbanı Qurbanov Fatma Əliyevqızı olub. Onun oğlu Rus şəhər vətəndaşı 23 yaşlı Nağzadə Hündə Belçan oğlu boğaraq öldürüb. Hümmət Nağzadə hadisədən sonra polisa gedərək könüllü təslim olub. Araşdırma zamanı məlum olub ki, Hümmət Nağzadə Rusiyada Federasiyasının Sankt-Peterburq şəhərində yaşayır. Təxminən 1 il əvvəl Azərbaycanə gəlib, fətinə dönəndən sonra isə Hümmət Nağzadə atanın tələbə olan kiçik qardaşı onu alasdaqda bəzi xoçu gələn məlumatlar gəlib. Deyə bundan sonra da Fəaliyyət və Səss söhbətlər Başqarlığıda. İlçin dinidma zamanı saxlanılan şəxs bildirib ki, qanasına qoşulduğu zəmində ağırlığını görən mübarizə zamanı dəfət edib. Qeydən baş verdiyi məhəllədə lakin öyrəndik ki, ailənin başçısı Elxan Ümətow 2 il əvvəl dünyəsə dəyişib. Qonşular bildirdilər ki, həçi günə qədər bu ailə haqqında hələ hansı bir xoçu gələn məxber eşitmiyiblər. Kəsəcə Fatma Qurbanova üç ödənlə danışılıb, faxla bağlı abşon temperaturu olanda cihaz işə başlanıb, araşım aparıldı.